Bərdə rayon Nəcəfqulubəyli kənd sakinləri əkin sahələrində suvarma apara bilmədiklərini bildirirlər. Belə ki, sakinlər hər il əkdikləri yoncanı, buğdanı tərtər çay vasitəsilə suvarırdılar. Bu il isə tərtər çayında su az olduğundan onlar əkin sahələrini suvara bilmədiklərini deyir. Sakinlər çıxış yolunu ərazidən keçən Qarabağ kanalından kəndin əkin sahələrinə su verilməsində görürlər. Bu məsələ ilə bağlı onlar bir çox qurumlara müraciət etdiklərini desələr də heç bir nəticə əldə etməyiblər və bu səbəbdən əkin taxıl və yonca məhv olmaq üzrədir. Burada əkinimiz var, su yoxdur, ona görə də əkinlər məhv olur. Deyilə göz qabağındadır, istədiniz, baxa bilərsiniz. Allah prezidentimizin canını sağ eləsin. Kəndçiyə subsidiya verir, güzəşdi kübrə verir, nə bilim, pulsuz dərman verir bitkilərə filana. Amma bu su olmamağından heç bir nəticə çıxmır ortalığa. Qalırıq, su yoxdur. İndi bizim bura, bu əraziyə bir təxminən 1000 hektardan biraz artıq ərazidir bu su tutmayan yerlər. Qarabağ kanalı bundan qabaqda tərtərə su verirdilər, Qarabağ kanalından. Tərtərə su verirdilər. İndi verilmir o. Niyə verilmir bilmirik. Məsələn, oradan biraz su verilsə bu torpaqları suarmaq mümkündür. Verilmədiyinə görə tərtər çayıyla dəhnələrdən bura su gəlmir. Yoxdur su. Ona görə də görürsünüz, hər şey yanıb gedir, bax belə, şimdi vaxta keçir, kəndçinin işi vaxtınandı da, sezonlandı, sezon məhv eləyir, hər şey qutardı, getdi. Bizim bu yerlər susundan yanır, hər il taxıl əkirdik, 5 il dalqabaq taxıl əkdik, taxıldan da hesab məhsuldarlıq götürə bilmədik su dərdindən. Bir də yonda əkmişik deyə, bax budur, bu vəziyyətdədir, yanıb gedir. Biz xahiş edib bizə kömək tarıq dursunlar bu su barədə, kömək eləsinlər. Yəni su dərdindən problem çəkirik biz, yəni suyu ala bilmirdik, məhsul götürə bilmirik. Amma bizim bir dənə xahişimiz odur ki, bizə kömək təhlil eləsinlər ki, su yasın sahələrimiz sulayaq, yandırmayaq sahələrimiz, yəni zəhmətimiz hədər getməsin. Bərdə rayon Nəcəfqulubəyli kənd sakinlərini narahat edən məsələyə Bərdə rayon Suvarma Sistemləri İdarəsinin rəisi Sərdar Əhmədov aydınlıq gətirdi. Bugünkü günə qədər Nəcəfqulubəyli kəndinin əkin sahələrinin suvarılmasında heç bir problem olmayıbdır. Nə qədər əkinlər olubsa, indiyənə qədər hamısı növbəli əsasında suvarılıb, onların suvarılması növbəli qrafika əsasında aparılır. Onların tələbi yuxarı Qarabağ kanalının qəza sutullayıcı qapısından olan qəza sutullayıcı qapısından Tərtər çayına əlavə su tökülməsidir. Bu da hal-hazırda mümkün deyil. Mövcud sudan, Tərtər çayında olan mövcud sudan biz onların suyunu təmin edirik növbəli əsasında. Amma bir məsələni də bildirmək istəyirəm ki, vegetasiya suvarmasının təşəkkül aparmaqdan ötəri bizim idarədə növbəçilik qrafiki də var, idarədə növbəçilərimiz də var, bütün telefonlarımız da aktivdir, işləyir daima. O məsələ ilə bağlı hələ Nəcəfqulubəyli kəndindən bir nəfər də olsa idarəyə müraciət eləməyib ki, bizim hər hansısa bir formada çətinliyimiz var. Bu haqda bizə heç bir məlumat verən olmayıb, ərazinin su birliyi var, su birliyi ilə də əlaqə saxlamışıq. Yəni, dediyim kimi, onların məqsədi eyni vaxtda bir gündə, yəni belə deyim ki, istədikləri odur ki, 50 hektar, 100 hektar sahənin suvarılması ilə bir gündə olsun, oradan əlavə su tökülsün, su bol olsun ki, bunlar növbəli gözləməsinlər. Büyünə qədər də, amma bir şey bildirmək istəyirəm ki, Nəcəfqulubəyli kənd sakinlərindən biri 1 manat su pulu ödənişi eləməyiblər. Baxmayaraq ki, onların bildirişləri su birlikləri tərəfindən paylanıbdır, amma hələ bugünə qədər də 1 manat su pulu ödəməyiblər. Oradan Qarabağ kanalından da qəza sutullayıcı qapısından hal-hazırda bu Tərtər çayına suyun verilməsi hələ ki mümkün deyil. Ümid edək ki, kənd sakinləri tələb olunanlara riayət etdikdən sonra müvafiq quruma düzgün qaydada müraciət edəcək və onları narahat edən problem tezliklə aradan qaldırılacaq.